Azerbaycan'ın en savadlı riyaziyat müəllimlərindən biri olan Məhərrəm Quliyev vəfat etmişdir. Xocalı'nın sesi info haber verir ki, Quliyev Məhərrəm Ənvəroğlu 1952-ci il aprel ayının 7-sində Xocalı rayonunun Çosalar kəndi nümayəndəliyində daxil olan Cavadlar kəndində anadan olmuştur. 1959-67-ci illərdə Çosalar kənd 8 illik məktəbində oxumuşdur. 1967-69-cu illərdə Xankəndi şəhər 4 saylı məktəbində təhsilini davam etdirmişdir. 1969-cu ildə Azərbaycan Pedagoji İnstitutunun Riyaziyyat Fakültəsinə daxil olmuş. 1973-cü ildə həmin institutu bitirmişdir. 1973-cü il may ayının 5-dən 2021-ci ilin iyun ayının 14-nə də Çosalar kənd orta məktəbində müəllim işləyib. 1978-ci ildə sosializm yarışının qalibi döş nişanı və 2003-cü ildə Təhsil Nazirliyi tərəfindən keçirilən ilin ən yaxşı müəllim müsabiqəsinin birinci dərəcəli diplomunu almışdır. 1990-1994-cü illərdə Xocalı rayon təhsil şöbəsində inspektor vəzifəsində işləmişdir. Məhərrəm müəllim 2005-ci ildən Azərbaycanın Maraq və Məntiq Cəmiyyətinin üzvü olub. Eyni adlı jurnalın 2011-ci ildə keçirdiyi müsabiqədə birinci yeri tutmuşdur. Bir çox mətbu orqanlarda riyaziyyata aid elmi məqalələr də çıxış etmişdir. Gəncə Dövlət Universitetinin jurnallarında riyazi nəzəriyyələr, onların tətbiqi və tədrisi sahəsində olan problemlər, qədim məsələlər və onların orta məktəbdə riyaziyyatın tədrisində əhəmiyyəti Pifaqor teoreminin sələfləri adlı məqalələri işıq üzü görmüşdür. Bu yorulmaz fəaliyyəti nəticəsində 2011-ci ildə Məlik Baxış və Cəbrayıl 32 ilə birgə Məhərrəm müəllimin həm müəllifi olduğu Qədim Məsələlər adlı kitabı işıq üzü görmüşdür. Məlik müəllimlə birgə Məntiqi Məsələlər adlı daha bir kitabı çap olunmuşdur. Qocaman müəllim 2020-ci ilin iyun ayının 14-də doğma məktəbi olan Xocalı rayonunun Çosalar kənd tam orta məktəbindən yaşa görə təqaüdə çıxmışdır. Ancaq amansız xəstəliklər onu istirahət vaxtlarında rahat buraxmadı. Mehriban, xoşxasiyyət müəllim olan Məhərrəm Quliyev ömrünün 70-ci ilində Haqqın dərgahına qovuşdu. Məhərrəm Quliyevin zəhmətini, fədakar əməyini adları yüksək vəzifələrdən gələn şagirdləri heç vaxt unutmayacaqlar. Allah rəhmət eləsin.